nəfəs almaq olmur. Aynanı açsan ki, biraz həmin sabah Allah haqqı bax butona, bura da uçuqdu mu? Bütün hamısı evin içindədir bu igil. Hamısı oradan da axır otana. Bütün məhlə görünə gündədir. Alıq qalxıb ara, təmizləmək mümkün deyil. Bunu kimə deyək, kimə şikayət eləyək. Qonşular neçə dəfələrlə ərzə yazdılar. Bakıya kimi gediblər. Bakıdan nümayəndə gəldi. Gəldi, girdilər, baxdılar. Nə edədilər? Bu qonşu da deyir ki, mənim təzminatımı ödəsinlər. Ondan sonra mən burdan yol verim, kanalizasiya kəsin, nə olsun. Gəncədə kanalizasiya xəttinə qanunsuz quraşdırılma aparılıb, nəticədə çirkəb suları yaşayış massivinə axıdılır. Söhbət Gəncə şəhəri Cavadxan qəsəbəsi, köhnə adı ilə desək, Avtozavod qəsəbəsinin Fərman İmamquliyev küçəsindən gedir. Belə ki, sözü gedən yaşayış massivində bir müddət öncə kanalizasiya xətti çəkilib, lakin xəttin bitiş nöqtəsi sonradan özəlləşdirilən vətəndaşa məxsus torpaq sahəsinin içərisindən keçdiyindən xətt birləşdirilməyib. Küçədən aralı yaşayan sakinlər isə xəttə qanunsuz qoşulma ediblər. Nəticədə axan çirkəb sular Fərman İmamquliyev küçəsinin sakinlərinin ev və həyətlərinə dolur. Neçə ildir bu kanalizasiya çəkilibdir? Bunun ayaq hissəsində bir dənə şəxsi torpaq olduğuna görə bu kanalizasiyanın axırı çıxmır. Bir dəfə yuxarıdan daşdı, düz az qalmışdı mənim evimin içində dolu kanalizasiya. Mən Gəncə şəhər dövlət qurumlarına, yüksək vəzifəli şəxslərə səslənirəm. Belə olmaz, bunun tədbirini görsünlər. Neçə ildir belədir? Haradasa da bir iki ildən çoxdur, bax, belədir. Kanalizasiya təzə çəkiləndən buradan bunu yolu bağlayıb, hələ ondan da qabağa bağlamışdı, icazə vermədi. Aşağıdan, ayaqdan, bax, o dəmirə qədər gəlib, buradan da buraya qədər gəlib. İndi bir dövlət qurumu yoxdur ki, gələ bundan sorsa ki, sənə kim səlahiyyət verib dövlət qoyduğu kanalizasiyanın işini doldurub ağzına beton vurursan. Sözü gedən ərazidə təxminən 30-a yaxın ailə yaşayır. İllərdir acınacaqlı vəziyyət hökm sürməkdədir. Qısası, bir çox qurumlara müraciət olunsa da problem həllini tapmır. Özümüzün quyumuz var idi. Gəldilər, kanalizasiya çəkdilər, kanalizasiya sistemi çəkdilər, su çəkdilər, razılaşdıq. Çəkiləndən sonra kanalizasiya qoşulmadı. Ondan sonra kanalizasiya qoşulandan sonra kanalizasiya nəyəyə bağlandı. İcazə vermədilər axıra çıxmağa. Biz ərizə yazdıq. Müəyyən yerlərə məlumat verdik. Gəldilər, baxdılar. Elə baxdılar, çıxdılar, getdilər. Baxdılar, çıxdılar, getdilər. Bizim başımızın altına bir yastıq qoydular. Dedilər, düzələcək. Hanı, neçə ildir? Bizim çox xahiş eləyirik. Artıq dərəcədə körpə-körpə uşaqlarımız var. Gələcəyin əskərləridir. Xahiş eləyirik. Gəlsinlər bizim yolumuzu da, kanalizasiyamızı da qaydasına qoysun. Biz heç də istəmirik onlardan. Fəhləliklə qazandığımızı pulu niyə aparaq dava dərmana verək? Məsələ ilə bağlı sakinlərin problemlərini aidiyyəti qurumların diqqətinə çatdırdıq. Sorğumuza cavab olaraq, İri Şəhərlərin Birləşmiş Su Təchizatı xidmətindən bildirilib ki, Gəncə şəhəri Cavadxan qəsəbəsi Fərman İmamquliyev küçəsində çəkilən yeni kanalizasiya layihəsində işlər hələ tam başa çatmadığından xətt istifadəyə verilməyib. Sakinlərin kanalizasiya xəttinə qanunsuz qoşulması nəticəsində dəfələrlə çirkəb suları ərazidən kənarlaşdırılsa, onlara məsələ ilə bağlı xəbərdarlıq olunsa da, yenidən eyni hal təkrarlanır. Bundan əlavə, Gəncə Şəhər Su Kanal İdarəsinin qəza briqadası yenidən ərazidən çirkəb suları təmizləmək üçün cəlb olunub. Sakinlərdən xahiş olunur ki, layihə ilə bağlı işlər başa çatana qədər kanalizasiya xəttinə qanunsuz qoşulma etməsinlər. Məlumat üçün qeyd edək ki, layihə yekunlaşan kimi kanalizasiya xətti istifadəyə veriləcək. Yeri gəlmişkən, reportaj efirə getməmişdən öncə onu da öyrəndi ki, aidiyyəti qurumlar tərəfindən çirkəb su xəttinə qanunsuz müdaxilə edənlərə qısa müddət vaxt verilib. Qanunsuz müdaxilə aradan qaldırılacaq. İlham Məmmədov, Murad Adiloğlu, Səs TV.